Qurumuza müraciət edən Naftalan şəhər Səməd Vurğun adına 2 saylı tam orta məktəbdə tarix müəlliməsi olaraq çalışan İlham Əmirəslanova sözü gedən məktəbin direktoru Adilə Bağırovadan şikayətçidir. Vətəndaş bildirir ki, Adilə Bağırova ilk əvvəl onun dərs saatlarını azaldı. İlham Əmirəslanova təhsil nazirinin qəbulunda olduqdan sonra isə direktor məcbur olaraq əvvəlki vəziyyətinə qaytarıb. Bu məsələdən hiddətlənən direktor daha sonra müəlliməyə hədə qorxu gəlməyə başlayıb və onun dərsinə də müxtəlif maneələr törədib. Hətta adi dərs jurnalını belə yazmasına icazə verməyib. Rus sektoru olmasına baxmayaraq, rus dili müəllimlərin demək olar ki, olmadığı məktəbin hazırki problemləri isə bununla da bitmir. Vətəndaş iddia edir ki, məktəbdəki bir çox şagirdin sözlərinə görə, koronavirus pandemiyası dövründə dövlətin məktəblər üçün ayırdığı tibbi spirti direktor istifadə üçün lazım olan qablara doldurmaq əvəzinə öz şəxsi aptekində satır. Müxtəlif xahiş və şikayətlərə rəğmən Adilə Bağırova barəsində heç bir ölçü götürülmədiyini bildirən müəllimə artıq baş verən hadisələrdən təngə gəldiyini və intihar həddinə çatdığını da əlavə edir. Daha ətraflı video reportajda. Mən Əmiraslanova İlhamə Elbrus qızı Naftalan şəhər Səməd Vurğun adına 2 saylı tam orta məktəbdə tarix müəlliməsiyəm. Mən analıq məzuniyyətinə çıxmışdım 12 saatdan. Mən analıq məzuniyyətində olanda Adilə Bağırova bizə direktor təyin olunub. Analıq məzuniyyətindən qaydanda o məni 12 saatla deyil, 6 saatla təmin eləmişdi. Mən rəsmi şəkildə etiraz etdikdən sonra Adilə Bağırova mənim və mənim ailəmi həqiqətən də belə ölümə tərk edib. O mənim övladlarım da mən dərs tədris elədiyim məktəbdə oxuyurdular. Bizə yeni təyin olunmuş Pərvanə Bədəlova Bədəlovanın əlindən mənim uşağımın saçını yoldurdu, mənim uşağımı bezdirdi, mənim uşağımı nəzarətdən çıxartdı, ondan sonra mənim uşağımın başına hər oynaşdırdı. Mən az qalmışdı ki, öz övladımın qatil olan. Əsas odur ki, müəllimə yoldaşımın övladını mənim üzümə qoydu, heç bir əsas olmadan, ekspert rəyi olmadan. 30 müəllimi yığdılar, kiçik pedagoji şura keçirdilər. Pedagoji şurada mənim heç günahım, heç bir suçum olmadan qırxılmış saçı, yolunmuş saç kimi mənim boynuma qoydular. Onu da təbii ki, mən ərizələrimdə yazmışdım ki, öz qardaşı qızı kitabxanaçılığı qurtarmış qardaşı qızı, məktəbimizdə psixoloq olaraq kitabxanaçılığı qurtarmış qardaşı qızını bizə psixoloq təyin eləyib. Naftalan şəhər elə bir ki, şəhərinə bağça müdürəsi təyin olunmuş bacısının o həm bağçada müdürə işləyirdi Tahirə Bağırova, həm də burada psixoloq vəzifəsini və onun dil ədəbiyyat müəlliməsi kimi işini saxladı. 2013-2015-ci illərdə o bağça müdürəsi olula, 2016-cı ilə qədər o ştat psixoloq ştatı saxlandı, hansısa ki, bizdə fakt psixoloq diplomu olan müəlliməmiz var idi. Lakin o ştatı qeyri-qanuni olaraq ştatı saxladı və qardaşı qızı, kitabxanaçılığı qurtarmış qardaşı qızını bizim məktəbimizə psixoloq təyin elədi, bəli. Və demək olar ki, məktəbdə olan bütün hadisələri bu polis şöbəsindən həll eləyir. Məktəbin daxilində baş verən bütün situasiyaları mənimlə bağlı xüsusən də üzümə uşaqlar qoymalar. Mən hətta təhsil nazirliyinə müraciət eləmişdim ki, sabahlarım bu kimisə öldürsə, hər hansısa uşağa nəsə bir iş eləsə, mən ondan qorxuram. Həqiqətən də çox qorxdum ki, hər hansısa bir uşağı öldürərmi, hər hansı bir uşağı yenidən mənim üzümə mi qoyar, məni hər hansısa bir cinayət məsuliyyətinə cəlb elətdirirdi. Ən acınacaqlı vəziyyət odur ki, məktəbimizə kurs müəllimi kimi gələn müəllim, İçki məclisi açılır, bunu valideynlər etiraz edirlər, vəzifəli kişinin həyat yoldaşı olduğuna görə pedagoji şura təyin olunur, təşkil olunur. Biz gözləyirik ki, bu müəllimə sud olunacaq, bu müəllimənin pedagoji şurasına gəlmişik biz. Çox təəssüflər olsun ki, həmin müəllimə sud olunmur. Orada Əmiraslanova İlhamə sud olunur. Adilə Bağırovanın mənə qarşı olan təxribatlarında heç vaxt heç kim onu qarşısına ala bilmir. Bu kin, küdürət haradan doğur? Valla, mənim xəbərim yoxdur. Mənim iki övladım var idi. Mən 12 saatdan çıxmışdım. Mən 12 saatımı belə pis çıxmasın. Kimsə mənə elə-beləlikdə verməmişdilər. Nə atama görə, nə bacıma, qardaşıma görə, nə heç kimə görə verməmişdilər. Mən 12 saatı icra hakimiyyətinin
əliylə, yəni təhsil şöbəsi, icra hakimiyyətində olan təhsil şöbəsində işləyən Musa Məddin müəllimi dəvət eləmişdim. Musa Məddin müəllim və bizim rəhbərliklər iştirakı ilə mənim dərsimdə əyləşdilər, mənim dərsimə qiymət verdilər. Ona görə də mənim dərs saatım 12 saat olmuşdu. İndi mənə Rəna müəllimə deyir ki, sənin dərsin elə əmək haqqında görünür ki, sənin dərsin həmişədən 6 saat olmuşdu. Xeyr ola, əgər elə isə mən Mikayıl Cabbarovun qəbulunda olanda Mikayıl Cabbarova mən dərdimi deyəndə Mikayıl Cabbarov niyə onu ayağa qaldırıb ona qeyri-qanuni işlərinə görə ağzından çıxanı deyəndə demədi ki, müəllimə yalançıdır, müəllimənin 6 saatdan yuxarı dərsi olmamışdı. Niyə onun Mikayıl Cabbarovun orada üzünə demirdi? Niyə mənim üzümə demirdi? 2015-ci ildə Mikayıl Cabbarov orada olanda, Azərbaycan Naftalana gəlendə mən onu qəbul edim. 2015-2016-cı ildə Adilə Bağırova mənim dərsimi 12 saatla təmin elədi. Sonra 2016-cı ildə mən diaqnostikadan ən yüksək bal topladım. Ən yüksək bal topladığıma görə mənə elə bir ki, 13 saat dərs verdi, yenə də qeyri-qanuni olaraq mənim hansı ki dərsim artırılmalıydı. Təzədən 2017-2018-ci ildə Təhsil Nazirliyimizin qərarı ilə, daha doğrusu təzyiqi ilə mənim dərs saatim elə bir artırıldı, 18 saat olmuşdu. Hüquq mühafizə orqanlarına da uşağımın döyülməsindən bağlı Pərvanə Bədəlovanın tərəfindən onun döydür Adilə Bağırova tərəfindən. Bilirsiniz, Pərvanə Bədəlovanın anası gəlirdi, anama deyirdi ki, Cahan Eliyev, Cahan da bizim elə bir direktorumuz, zavçumuzdur. Cahan da deyirdi ki, filan kəsi. Sonra mən Cahan müəllimə ilə söhbət eləyəndə, Cahan müəllimə mənə qayıtdı dedi ki, o da bizim elə bir zavçumuzdur. O da mənə qayıtdı dedi ki, İlham müəllimə, mənim orada heç bir günahım olmamışdı. Məni bu işə təhrik eləyən Adilə Bağırova idi. Mənim hətta yoldaşım getdi Adilə Bağırovanın yanına, dedi ki, əl çək. Mənim yoldaşımla İlham müəlliməni az üzüzə qoyun. Valla, biz Təhsil Nazirliyinə müraciət edirik. Təhsil Nazirliyinə olunan şikayətlərimizin qarşısını Dəmirova Rəna alır. Çünki valideynlər də müraciət edir Təhsil Nazirliyinə, Təhsil Şöbəsinin müdürəsi tərəfindən örtbas edilir. Valideynlər də müraciətin belə əsassız olur, necə deyərlər, nəticəsiz qalır. Müəllimələrimizin də şikayəti nəticəsiz qalır və hamını şantaj edir. Valideynləri şantaj edir. Uşağa düzgün, necə deyərlər, pis xarakteristika verməsi ilə şantaj edir. Uşağın biri, Leyla xanım adlı uşağın fərddir, indi uşaq elə bil 11-ci sinifdə oxuyur. Uşaq nə vəziyyətə salıbdırsa, uşaq özünü asacağından anasını qorxuzmuşdu, məktub yazıb qoymuşdu. O haralara gedib çıxmadı, Daxil İşlər Nazirliyinə qədər yazdı, o Təhsil Nazirliyinə, valla heç bir nəticəsi yoxdur. Daxil İşlər Nazirliyinə yazılan ərizələr, burada qardaşı qızının yoldaşı Müstəntiq Yusif müəllim örtbas edir. Təhsil Nazirliyinə gedən şikayətlər, bunun arxasında kim durursa, valla, bax, Rus sektorunda Azərbaycan dilli müəllimlər, Dərs tədris eləyir, elə mənim oğlum da onun içində. Kimya dərsini bir vəziyyətdə keçirlər ki, Daftalan yəni unikal, analogu olmayan bir şəhərdir. Bura hər hansı bir kimsə gəlsə, mənim uşağım rusca onlarla heç nə danışa bilməyəcək. Vakansiya verilməlidir, vakansiyanı gizlədir müəllimə. Müəllimə hətta məktəbin jurnalını gizlədi. 1.45 dəqiqə mən 6 jurnal yazmışam. 6 jurnal təsəvvürünüzə gətirin ki, 3 fəndi. 3 fəndi mən həm dərs keçib, həm necə 45 dəqiqəyə mən o jurnalları yaza bilərəm. Bəs o bir müəllimdir. 6-cı sinif elə bir, uşa başım necə dondusa, mən 6-cı sinifin jurnalını yaza bilmədim. O biri müəllimlər necə eləyir, hansı ki özlərinlə necə deyərlər, münasibətləri var, ona deyirlər, onlar gəlirlər əl altından jurnallarını yazırlar və mənim kimisi də qalır canının əlində. İldə bir dəfə, ildə iki dəfə jurnal görməli deyilik ki, jurnal mütəmadi olaraq biz gördüyümüz qədər ilə həmişədən jurnal olur müəllimlər otağında, mütəmadi olaraq gün bə gün o jurnallar yazılmalıdır. Girirsən sinifə, uşaqlar deyir müəllimə, bizdə spirt yoxdur. Həqiqətən də mən onlarda şəkilləri çəkmişəm. Təhsil Nazirliyinin, bəli, Təhsil Nazirliyinin göndərdiyi spirti bu neyini yiyir? Uşaqlar hətta lağlağıya qoyurlar ki, müəllimə aparıb apsekində satır deyir. Bəli, özəl apteki var. Özəl apsekinin deyilə hesabına hər kəs susturulur, hər şey susturulur. Və bütün, mən də uşaqların, o Azərbaycan gənclərdir orada təhsil alanlar. Mən Azərbaycan gənclərinin məhv olmasını istəmirəm. Azərbaycan gənclərinin, necə deyərlər, elm, təhsil sahibi olmasını istəyirəm. Onların sağlam şəkildə. Əgər bu pandemik dövrdə bu spirt gizlədilirsə, mənə
mənim beynimdə sual işarəsi yarada bilər ki, bu direktor hansı məqsədlə spirti uşaqlardan gizlədir. Doğrudan da, mən çox pərt edir o. Çünki o uşaqlar mənim balalarımdır. Hamı qorxur, xüsusən də polis rəisindən, polis şöbəsindən əməkdaşlığı var deyə, hamı çəkinir ondan. Eləcə də mənim özüm çox qorxuram. Həqiqətən, mənim həyatım təhlükədədir. Mənim həyatıma qarşı terror aktı keçirir. Mən hətta mən dərs tədris edirəm, tarix müəlliməsiyəm. Mən təbii ki, xəritədə göstərdiyim yeri deməliyəm ki, bizim düşmənimiz ermənidir. Deyir ki, sən niyə erməni deyirsən? Sən ona qonşu dövlət deməlisən. Mənim dərsimə belə qarışır. Gah, saçın niyə burəkdir? Mən Allah haqqı belə ifadəmə görə üzr istəyirəm ictimaiyyətdən, böyüklərimizdən. Mən həmişə elə məktəbdə də deyirəm, hər yerdə də deyirəm ki, kəbinli ailələrindən çox bizim direktorumuzdan qorxur bizim müəllimələrimiz. Azərbaycan Respublikasının prezidenti günümüzdə dünya səviyyəli lider kimi özünü göstərdi. Amma yerli məmurlar Naftalan həqiqətən bataqlıq quyudu. Yerli məmurlar demək olar ki, işləmir. İstəyərəm ki, dəmir yumruğunu Naftalan şəhər məmurlarında başını indirsin. Qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.